Tehran bəyan edir ki, güya Bakı İsrailə İranı hədələmək üçün Azərbaycan ərazisindən istifadə etməyə icazə verib. Bu, əsası olmayan absurd bir bəyanatdır. Bundan əlavə, İranın bu bəyanatı ümumiyyətlə məntiqdən məhrumdur. Axaras xəbər verir ki, bu fikirlərə Rusiyalı hərbi analitik Aleksandr Artamanov deyib. Onun sözlərinə görə Azərbaycan öz ərazisindən qonşularına qarşı istifadə etməyə prinsipial olaraq müqavimət göstərib və bu prinsip Azərbaycanın xarici siyasətinin təməl daşıdır. Bakının bu mövqeyi vaxtilə sınaqdan keçib. 2005-ci ildə Amerikalılar Bakıya Azərbaycan ərazisində İran sərhədləri yaxınlığında Amerika Birləşmiş Ştatları xüsusi təyinatlı qüvvələr bazasının yaradılması barədə fikrini dilə gətirdilər. Əks təqdirdə onlar Azərbaycanı rəngli inqilab və müxalifətə dəstək olacağı ilə hədələdilər. Hədə qorxuya baxmayaraq prezident İlham Əliyev prinsipial mövqeyindən geri çəkilmədi. Yaddan çıxarmayaq ki, o zamanlar Amerika İraq və Əfqanistana daxil olaraq öz qüdrətini dünyaya bəyan etmişdi. Bugün 2-ci Qarabağ müharibəsindən sonra Azərbaycan hakimiyyəti daha möhkəm və daha inamlı olduğundan heç kimə qarşı öz ərazisindən istifadə olunmasına imkan verməz. Heç kim Azərbaycana bunu məcbur edə bilməz. Tehranı yalnız Azərbaycanda Türkiyənin nüfuzunun artmasından narahat olmaq kontekstində başa düşmək olar. Lakin müasir Türkiyəni siyanist qüvvə adlandırmaq ən azı siyasi baxımdan düzgün deyil. Bu, heç də İran üçün produktiv olmayacaq. Bugün Azərbaycan Prezidenti İlham Əliyev dostluq sərhədi adlandırdığı İranla 30 il müddətinə işğal altında qalmış 100 kilometrlik sərhədi nəzarət altına alıb. Bütün bunların fonunda İranın Azərbaycana qarşı dost olmayan mövqeyi Bakının Ankara ilə münasibətlərinin daha da dərinləşməsinə gətirib çıxaracaq deyə ekspert qeyd edib.